Nazirlər Kabineti yanında operativ qərargahın karantin qaydalarını yenidən sərtləşdirilməsi ilə bağlı qərarına əsasən oktyabrın 24-ü saat 00-dan etibarən Xaçmaza nəqliyyat vasitələrinin giriş-çıxışı məhdudlaşdırılıb. Postlar qurulub, rayon polis şöbəsinin və daxili qoşunların əməkdaşları gücləndirilmiş iş rejimində xidmət aparır. Heç bir narahatçılıq yoxdur qardaş. Həmnəmanlıqdır. Sağ olsun dövlətimiz, hökumətimiz. Allah əskərlərimizə dayaq olsun. Tezliklə düşməndən torpaqlarımızı azad eləyək. Bir də ki, daxili müharibəmiz gedir, xəstəlik. Bununla da qorumalıyıq bir-birimizi, əməl etməliyik bütün əməllərə. Yenə Allah cavanları qorusun. Rayon ərazisində müvəqqəti quraşdırılan bütün postlarda sürücü və sərnişinlərin sənədləri yoxlanılır və həmin şəxslər qeydiyyatda olduqları ünvanlara yönləndirilirlər. Dedilər, olmaz. Deməli, rəyat eləməliyik. Xaçmaz qeydiyyatında? Bəli, Xaçmaz qeydiyyatı. Kupaya getməyiz? Bəli. Ümumiyyətlə, qoruyursunuz mu özünüzü? Əlbəttə, maskalarımız, hər şeyimiz, spirt, zad, hər şeyimiz var. Siyerdənə gidən qışlağa, heyvanat təsərrüfatım var. Yük maşınlar içində bir problemimiz yoxdur, şükür Allaha. İcazə verirlər, yaxşıda gidiyor yolumuz. Bundan əlavə, rayon ərazisində profilaktik reydlər keçirilir. Sakinlərə bu barədə geniş məlumat verilir. Rayonun giriş çıxışlarına postlar qurulmuşdur. Həmin postlarda ciddi nəzarət olunur. Belə ki, vətəndaşların giriş çıxışı tam ciddi şəkildə yoxlanılırdı. Bundan əlavə, rayon ərazisində tibbi maskalardan istifadə edilməsi, rayon ərazisində bankların qarşısında sosial məsafələrin qorulması da rayon polis şöbəsinin əməkdaşları tərəfindən daim ciddi nəzarətdədir. Qeyd edək ki, Xaçmazla yanaşı Quba şəhərinə və rayonun Rustov və Zərdabi qəsəbəsinə də giriş-çıxışa məhdudiyyət tətbiq edilir. Buyurun. Minayə Zamanova, Emin Xan, Baku TV, Xaçmaz.